28 ildir vətən həsrəti ilə yaşayan Kəlbəcərli Xeyransa nənə. Çoxları vətən həsrətinə tab gətirmədi. İşğal olunan torpaqlarımızın düşməndən azad olduğu günü təəssüf ki, görə bilmədi. 108 yaşlı Xeyransa nənə Kəlbəcərinə qovuşmaq üçün saylı günləri gözləyir. Kəlbəcəri o vaxt əyək basanda qarşısanınızı ziyarət edəcəm. Arzum odur. Orada mənim yerim var. Mən orada qalasıyam. Başqa yerə gedəsə deyil. Könlümün sevgili məhbub mənim. Vətənimdir, vətənimdir, vətənim. Vətəni sevməyən insan olmaz. Ay, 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 aman. 108 yaşlı Kəlbəcərli Xeyransa Baxşəliyeva. 28 ildir ki, düşmən tapdağında olan ana vətəni. Kəlbəcərin həsrəti ilə alışıb yanan bu yaşlı nənə, indi növbəti qələbə xəbərinin gələcək günü gözləyir. İsti suyu, qızıl yataqları, buz bulaqları, səhv meşələri ilə dünyada şöhrət kazanan və Azərbaycanın gözəlliyi tacı sayılan Kəlbəcər uğrunda hazırda ordumuz qəhrəmancasına mübarizə aparır. 30 ildir ki, dözmüşəm. Gecə gündüz yadımdan çıxmır. Yadım ağlayıram gecə gündüz. İndi ya kimi? İndi Allah İlham Əliyevin canına sağlıq versin. O qalib gəldi. Ona görə də mən indi sevinirəm. Deyirəm Allah eləsin ki, İlham Əliyev ilə Kəlbəcərdə görüşüm onun xanımı ilə. Xeyransa nənə deyir ki, Kəlbəcər işğal olunanda ona 80 yaşı olub. Düşmən tapdağında olan Kəlbəcərin həsrəti bu 28 ildə onun həyatının ağır faciəli və unudulmaz günlərinə çevrilib. Kəlbəcərin işğalı zamanı rayonun müdafiəsinə qalxan Kəlbəcərlər arasında yaxın qohumlarını itirən müsahibim deyir ki, indi ordumuz nəinki Kəlbəcərlilərin, bütün Azərbaycan xalqının, şəhidlərimizin qisasını alır. Ömrümdə çox gedib azı qalıb. Allah cavanlarımıza ömür versin. Orada getsinlər öz şəhərində, öz yerində, öz vətən torpağında yaşasınlar. Allahdan ona arzu çoxdan eləmişəm ki, Allah eləsin ki, mən gedim o Kəlbəcərdə öz torpağıma qovuşum. Onu mən elə gecə gün fikrimdə deyirəm. Xeyransa Baxşəliyevanın indi Tanrıdan bir arzusu var. Kəlbəcərin azad olunduğu gün elan olunan zaman o sevincli, həyəcanlı anları yaşamağa Allah ona nəsib etsin. Hər bir Azərbaycanlı kimi 108 yaşlı müsahibim də o günün heç də uzaqda olmadığına əmindir. Elə gəzdiyim xatırlar, dağlarda gəzdiyim, həmin kənddə öz yəngörəmin yanına getməyim, hamısı yadımda olur. Razıyam ki, onlarla da görüşəm, onlarla da birlikdə olam. Bu həsrətin sonudur. Yəni, 108 yaş, indi anam, mən elə bilirəm 108-109 yolunu da keçəcəkdir inşallah. Çünki onun çəkdiyi o həyəcanları mən bilirdim, onun göz yaşlarını mən bilirdim, onun dediyi o bayatları mən bilirdim. Onun gecəsi gündüzü yox idi, amma indi rahat yatdı bu iki gün ərzində. Cəbrail alanda sevindi. Sevindi bizim evimizdə sanki belə toy, zurna balamansız toydu. Hamı qol qanat, qol qaldırıb oynayırdı. Başda anam olmaq şərtiyini. Bu bizə elə bil ki, belə o torpaqların nəfəsini, ətrini gətirirdi. Ordumuzdan qələbə, düşməndən isə məğlubiyyət xəbərlərini hər an, hər dəqiq almaqda davam edirik və xalqımız üçün dünyanın ən gözəl xəbəri sayılan o möhtəşəm qələbəyə doğru irəliləyirik. Üçrəngli bayrağımızın Kəlbəcərdə, Şuşada, Xocalıda dalğalanacağı o tarixi gün isə çox da uzaqda deyil. Rəşad Vəkiloğlu, İsa İsmailov, Space. İnşallah çox az bir vaxtda, yaxın günlərdə Allah qismət eləsin, elə bir xəbər alaq ki, artıq bu ifa bizi kövrətməsin.